Nariman Narmonov xalqımızın ən böyük oğludur. Özü Tiflisdən olmaqla bərabər Azərbaycanın 4 baş nazirinin Gürcüstandan olub, Borsalıdan olub. Nariman Narmonov öz fəaliyyətinlə həkim olub, ictimai xadim olub, gəlib bizim Qızıl Arslan'da məktəb açıb. Onun şagirdleri, onun yetirmeleri indinin özünde de gene onun adını fəxrinə çekirlər. Hayf ki, Narmonov adına olan Qızıl Arslan orta məktəbi Narmonovun etimadını doğrultmur. Məktəb zay vəziyyətdədir, filandır. O öz işlər. Ancaq Nariman Narmonov nə tər bir Gürcüstanın, Borçalının ən böyük ziyalısı kimi əsas fəaliyyəti Gürcüstanda olur. Məsələn, ilk dəfə o nadanlıq əsərini Qızıl Arslan'da yazıb. Nariman Narmonovun ev muzeyi Dərbataldadır. Çox sağ olsun ki, əlaqədar təşkilatlar onunla çox maraqlanırlar. Onu bərpa eləmək lazımdır. Elə bir şəxsiyyətin ev muzeyi yox, onun heykəlləri qoyulmalıdır Gürcüstanda. Nə olsun ki, Qızıl Arslan məktəbinin qabağında bir paletçə büstünü qoyublar, o da Azərbaycanın ən böyük dahilərindən biri Nariman Narmonov. Mustafa Kemal Paşa Atatürk buna müraciət edib, bu baş nazir olan vaxtı. Deyibdi ki, mənə kömək elə. Xalqımızın ən böyük oğullarından biri, Türk xalqının, Türk dünyasının ən böyük oğullarından biri olan Mustafa Kemal Paşa Atatürk Narmonova müraciət edəndə Narmonov öz şəxsi vəsaitinlə, filanla nə qədər qızıl göndərib Türkiyəyə. Türkiyənin çətin vaxtı olanda. Sonra Mustafa Kemal Paşa Atatürk deyir ki, hə, indi mənim vəziyyətim yaxşıdır, yəni Türkiyənin vəziyyəti yaxşıdır. Pulun o qızılı qaytarmaq. Narmonov nə deyir ona bilirsən? Deyir, qardaş qardaşa verdiyi payı geri götürmür. Nariman Narmonovun əsas fəaliyyəti Azərbaycanda olsa da bizim üçün Nariman Narmonov ən müqəddəs adamdır. Çünki bizim Tiflisdədir. Narmonovlar, onun qardaşı Əlmirza Narmonov, hamısı Azərbaycan üçün çalışsalar da Gürcüstanda çox böyük əməkləri olubdur. Biz gərək onu heç vaxt unutmayaq. Biz Borçalılar Narmonovun adından fəxr edirik. Narmonovun ev muzeyini inanın ki, lap xalq şəxsi vəsaitlə düzəldə bilər. Bir vaxtı Aslan Aslanov, Şəmkir rayonunun icra başçısı Aslan Aslanovun təşəbbüsünlə onun ev muzeyini yaratdılar. Sonra ləğv olundu, çətin vəziyyətdə oldu. Çox maraqlıdır ki, Azərbaycanın dahilərinin neçəsi Tiflisdə fəaliyyət göstərib. Çox maraqlı bir şeydir ki, Niyazi, Şövkət Məmmədova, Rəşid Beyputov Tiflisdədirlər. Məsələn, Şövkət Məmmədova Qoşəksədəndir. Sizir xalq artistləri, dünya üzrə şöhrətli adamlar hamısı Tiflisdən adan olublar. İndi mənim bu yaxınlarda bir yazım gedəcək o haqda. Kimə deyəndə inanmır ki, deməli Niyazi Tiflisdədir, Tiflisdən adan olub. Nə olsun ki, Üzeyir Hacıbayevin qardaşı oğlu Zülfqar Hacıbəylinin oğludur. Ancaq Tiflisdən adan olur. Rəşid Beyputov elə bir dahi Tiflisdən adan olur. Şövkət Məmmədova bizim Qoşəksədəndir, Polinsin Qoşəksəsindəndir, Tiflisdən adan olur. Özləri də həm Rəşid Beyputov, həm Niyazi İtaliyada oxuyublar, musiqi orada öyrəniblər və dünya şöhrətli bir insanlar olur. Elə də Nariman Narmonovun qiymətini Borçalılar həmişə əziz tutur. Və biz də xahiş edirik ki, əlaqədar təşkilatlar bu işdə xalqa dəstək olsun, onun arzularını yerinə yetirsin.